Ali təhsil müəssisələrində dövlət imtahanı ləğv olunub. Bunu açıqlamasında Elm və Təhsil Nazirliyi Elm Sektorunun müdiri Turxan Süleyman deyib. O bildirib ki, yeni təhsil standartında dövlət imtahanı deyilən anlayış yoxdur. Bu il Ali təhsil müəssisələrinin birinci və ikinci kursunda təhsil alanlar Ali məktəbi bitirdiyi də dövlət imtahanı verməyəcəklər. Dövlət imtahanı verənlər köhnə standartla təhsil alanlardır.